Arıçılar bu il narahatdılar. Bu il havaların qeyri-sabit keçməsi kəy təsərrüfat sahələrində arıçılığa da təsirsiz ötməyib. Bərdədə olan arıçılıq təsərrüfatlarının əksəriyyətində tələfat qeyd alınıb. Bu amil məhsuldarlığa da mənfi təsir göstərəcək. Bu il qışın həddindən artıq isti, yazın ilk günlərinin isə dondurucu şaxtalı keçməsi arıçılıq təsərrüfatlarına çox ziyan vurubdur. Arıçıların bildirdiyinə görə arılarda ən çox tələfat isə yerli sortlarda qeyd alınıb. Uzun illərdir arıçılıqla məşğul olan Qurban Əhmədov bu il xeyli sayda arı ailəsini itirib. Mövsümün arılar üçün əlverişsiz keçməsi onların ölümü ilə nəticələnib. Havaların qeyri-sabit keçməsi arılara çox pis təsir elədi. Yazda da ki, bu havanın belə olmağı lap pis təsir edir. Çünki arı keçən ilkinə baxanda bu illərin 2 ram qadarsa, keçən il 8 ram qadar qurt var idi. Bu vəziyyətin belə alınmasında mənim haradasa 17 dənə arım tələf oldu. Arıçılıq Assosiasiyasının Bərdə nümayəndəliyindən verilən məlumata görə, rayonda ümumilikdə 407 nəfər arı bəsləməklə məşğul olur. Bu vaxta qədər 8000-dən çox arı ailəsi qeydiyyata alınıb ki, onların da əksəriyyətində tələf olma faktı aşkarlanıb. Demək olar ki, rayonda olan arının haradasa bir 50%-ni qeydiyyatdan keçirmişik, yoxlamışıq. İtki var, itki çoxdur. İtki də ona nələ qədərdir ki, hava şəraiti uyğun gəlməyib. Arıçılıq təsərrüfatına bu hava şəraitinin uyğun gəlməməsi çox böyük təsir eləyib. İqlim tamamilə dəyişib, dekabr yanvar ayı eləyir isti, arılar yatmır, hərəkət eləyir, qocalır, məhv olur, gedir. Bərdə arıçıları təsərrüfatlarda yerli cinslərlə yanaşı, xaricdən gətirdikləri arılar da bəsləyirlər. Elə təsərrüfatlardakı tələfatın ən çoxu da yerli cinslər arasında qeydə alınıb. Boz qafqa sortudur, karnika sortu var, bakva sortları var, belə sortlar var. Bir neçə sortlar var ki, qıraqdan gəlmə sortlar var ki, nəticələri yaxşı olanlar da var, olmayanlar da var. Boz qafqa sortudur bizim yerli arılarımız. Əsasən ölüm onlardadır. Yəni, gələmə arılarda da var. Təsərrüfat sahibləri hava şəraiti imkan verərsə, may ayının sonlarına qədər tələf olan arı ailələrin əvəzində yeni ailələr formalaşdırmağı düşünürlər. Daşqın Abdullayev, Zamir Əhmədov, Bərdə.